Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye Cumhuriyeti'nin 100 illiği ile alakadar Praga'da Mustafa Kemal Atatürk'ün abidesinin uzaldılması ile bağlı Türkiye Səfirliyinin müraciəti Ermeni lobbisinin təzyiqi ilə rədd edilib. Oxu24.com xəbər verir ki, A xəbərin məlumatına görə bu barədə Türkiyənin Çexiyadakı səfiri məlumat verib. Çexiyanın paytaxtı Praqada Cumhuriyyətin 100 illiyi münasibətilə parkda Atatürk'ün abidəsinin qoyulması ilə bağlı Türkiyə səfirliyinin müraciəti rədd edilib və 1915-ci ildə Osmanlı İmperiyasında baş verən hadisələr bunun səbəbini göstərib. Türkiyənin Çexiyadakı səfir Egemen Bağış Türkiyə səfirliyinin Praqadakı parkda Atatürk'ün heykəlinin qoyulması tələbinin rədd edilməsi ilə bağlı açıqlama verib. Onun sözlərinə görə qərar erməni lobbisi FETÖ və PKK'nın təsiri altında verilib. Xatırladaq ki, daha əvvəl Disney Plus müasir Türkiyənin qurucu atası Mustafa Kemal'ın həyatından bəhs edən Atatürk serialının nümayiş etdirməkdən imtina etmək qərarına gəlib. Noyabrın 3-dən etibarən Türkiyənin 100-cü il dönümü serialı bədii filmə çevriləcək və ekskluziv olaraq Türkiyə kino teatrlarında nümayiş olunacaq. Film Disney'e 8 milyon dollara başa gəlib.